Senin könlünə nar düşən kimi. Yar yolunda sızıldaram, göynərəm. Pünhan pünhan çırpınaram, döynərəm. Sən mənim olasan, elə söynərəm. Kasıbın əlinə var düşən kimi. Şıxlı elimdir Məhəmməd özüm. Dosta qarşı məndə müdəm var dözüm. Cavanlıqda yaxşı görmüyüb gözüm. Bax bu çıxmışlara tor düşən kimi qaddan alım, nətər dedim. Bir gözəldə min gözəllik cəmlənib. Baxışı da, duruşu da gözəldir. Sularında üzüb gedən qəvvasam, dalğası da, adası da gözəldir. Özü nurdan, sözü haqdan gəlibdir. Şahımızdır, enib taxtdan gəlibdir. Qulaqlara səsi çoxdan gəlibdir. Bizə çatan sədası da gözəldir. Göy üzündə durnaları saxladıb, yer üzündə qayaları laxladıb, Zəlimxanın anasını ağladıb, mənə çatan qadası da gözəldir. Nələr dedi? Sənin ateşinə, sənin oduna, ay, yanan mənəm yanmayanı sevirsən. Gözlərinə min bir sual oxunur, qanım mənəm qanmayanı sevirsən. Bir gün gözəlliyin gedəcək bada, bax səni sevməyəcək heç kəs dünyada. Eşqinlə xəyala ay mələksada, dalan mənəm dalmayanı sevirsən. Bəsdir mənə bu verdiyin sitəmlər. Çəkmişəm yolunda görürsən nələr, həsrətin sazında şirin nəğmələr. Çalan mənəm çalmayanı sevirsən, qıvlasız. Yer üzündə belə gözəl yoxdur, yox. Mən bu qızı yuxularda görmüşəm. Dil möcüzə, göz əfsanə, qaş nağıl. Mən bu qızı yuxularda görmüşəm. Çox gözəllər qapısında kənizdir. Baxışları dağlar udan dənizdir. Aydan arı, sudan duru, bənizdir. Mən bu qızı yuxularda görmüşəm. Təzə ruhdur. Təzə nəfəs, tərbədən, sevgisidir yeri göyü tərpədən. Ayılmıram bu vurduğu zərbədən, mən bu qızı yuxularda görmüşəm. Damaqlarda baldan şirin bayatı, dəli könlüm nə dincəli, nə yatı. Bir yuxudur Zəlimxan həyatı, mən bu qızı yuxularda görmüşəm. Finan, bilmirəm Allah haqqı, sən ancaq məni görəndə belə havalanırsan. Axı bugün ağabbaq geymirsən, ay gözəl. Allah haqqı, toyda da haradasan, siz səni belə... Bilmirəm, bilmirəm, heç nə ilə elə bilmirəm. Mən kiməm, nəçiyəm elə bilmirəm. Ə, getmişəm özümə gələ bilmirəm, dəli olmama bir addım qalıb. İşarə yıxacaq, him aparacaq, əlimi saz yolub sim aparacaq, ə, məni öyümüzə kim aparacaq, dəli olmama bir addım qalıb. Gülməsin bu halda məni görənlər, tərk içək nədirsə, bilir dərənlər. Aylın, mənə ağıl verənlər, dər olmağıma bir addım qalıb. Gələndə yaşımı heç soruşmadı, baxmadı zamana yaşa bu sevgi. Birdən bir dəlisov oğlana döndü, tutdu pəncərəmi daşa bu sevgi. Dedilər, yol axtar qız ürəyinə, sızıl damla damla sız ürəyinə. Od qoydum yanmışım buz ürəyinə, az qaldı dünyanı aşa bu sevgi. O sözlər hələ də qulağımdadır. Baharın həsrəti yanağımdadır, ay Pünhan. Hələ ki, payızın sınağındadır, ha? Görək dözəcəkmi qışa bu sevgin? Nətər dedim, qoddan alım. Qoy, bəlkə deyim, kimdə təcili yardımın nömrəsi varsa zəngiləsinlər. Gözə, qoruq yoxdur gözə qadağa. Nə olar ki, Gülcəmala baxanda? Deyirlər ki, gözəl görmək savabdır, yaxşı olar üzdə xala baxanda. Necə deməyim ki, lalədir üzün, qəlbimi yandırır alovun, közün, hərdən xumarlanır, süzülür gözün. Az qalır canımı ala baxanda, eşqin ürəyimi dərdə saldırıb, kimlər mənlə sənə nələr qandırıb, az nəyinirsən nəğməni bağlandırıb, usta qiymət verir nəğməyə baxanda. Bir də görüm, nədir qəstin qərəzin, həsrət qoymaqdım o xala mənim. Ayə, nə çəkmirsən çilləsinə kamanın, demirsən mi süzüb ox ağla məni? Yaxşı toxuyursan, dərməni sənsən. Bir dadlı meyvəyən, dərməni sənsən. Deyirlər, soyuq dəymənin ki, güya, dərməni sənsən, nazi əllərinlə ox ağla məni. Zikir deyər, kömək olsa yaradam,
Tez qutarıram bu sağalmaz yaradan. Mənim sözüm niyə gəlir yaradan? Əvvəldən öyrədi bu xalı məni. Nə tör dedim qoydu uyalım. Səhər çağı qismətə bax. Bax da bax. Biz görüşdük bahar fəsli, sakit bax. Dodaq nazik, ağız püstə, əl zanmaq. Gözlərdəki bir tilsimli nağıldı. Tut qolumdan, huş başımdan dağıldı. İnşallah vaxt olmuş. İsmətindən yanağına xal düşdü. Meh tərpədi sinən üstə şal düşdü. Ürəyimə xalım boyda xal düşdü. Axan çaylar gözlərimdən sağıldı. Tut qolumdan, huş başımdan dağıldı. Az nə gözəldi saçlarım pırpızı. Utandırır mən ölkənin yarpızı. Deyəcəklər boçanın gül qızı insansızdır, duyğusuzdur, paxıldır. Tut qolumdan, huş başımdan dağıldı. Təpədən dırnağa oddu, alovdu, gülüşlər içində səsdir bu telli. Pünhan, dünyada, cahanda işim yox ancaq. Bax, bircə bu məclisə bəsdir bu telli. Onu bilirəm. Dindirsən qardaş, qan deyir, qanına batma. Sehirbaz gözəldir, yanında yatma. Körpə bir uşaqdır, səhifini tutma. Bir də görəcəksən küsdü bu telli. Deməyin uzaq kəz, onsuz ölürəm. Sözümü, sirrimi onunla bölürəm, şair. Axı, mən bunu bilirəm. Sevəndə qərəzi qəsdi bu telli. Allahın yüz illik verdiyi ömrü Quran haqqı. Bir də görəcəksən elə kökündən kəsdi bu telli. Fərə kəşlik kimi səkir. Ovçu, qıyma beləsinə. Hain gözü 10 mil çəkir, bəxt diləyək beləsinə. Tel tökülüb qaşı üstə. Ağız nazik, dodaq püstə. Od vursa da sinəm üstə. Of demərəm beləsinə. Qoy Zəlimxan saz götürsün. Söz indisin, telə düzsün. Ya bir yolluq əlin çəksin, dastan yazın beləsinə. Nə dər dedim? Günəş gözlərindən öpmək istəyir, səni o günəşə qıskanıram mən. Külək saçlarını səpmək istəyir, səni o küləyə qıskanıram mən. O süzgün baxışlı gözə bax Allah. O mərmər sinəyə üzə bax Allah. Dəhanından çıxan sözə bax Allah, səni o sözlərə qıskanıram mən. Axar sular kimi axma amandı. Canımı odlara yaxma amandı. Baxma Musa müəllimə, baxma amandı. Səni Musa müəllimə qıskanıram mən. Əz, valla mənim sənə sədaqətim təmizdir. Sən də mənə ehtivarı itirmə. Mənmi səni, sənmi məni tapıbsan. Çalışmarı tapdığı itirmə. Rəfiqələr sirrimizi yayıbdır.